Dünya təcrübəsində belədir ki, iri şirkətlər öz markalarını, nüfusunu qorumaq üçün gəlirlərindən bəlli miqdarda sərmayələr xərcləyirlər. Əməkdaşlarının sosial təminatını özləri üçün prioritet seçirlər. Şəhərin mərkəzi gözəgəlimli yerlərində özlərinə mağazalar şəbəkəsi qururlar. Daha çox istehlakçı cəlb etmək üçün müxtəlif layihələr, promo aksiyalar təşkil edirlər. Azərbaycanda qida sektorunda ən böyük şirkətlərdən biri olduğu iddia edilən Veyseloğlu şirkətlər qrupuna daxil olan Oba Market'də isə bunların tam tərsidir. Heç uzağa getməyək. Bura paytaxtın heç də uzaq olmayan Nəsimi rayonundakı Ceyhun Səlimov küçəsi 7 ünvanındakı binanın zirzəmi qatındakı Oba Market'də. Market'də cəmi 3 əməkdaş çalışır. Mağazanın müdiri həm satıcı, həm kassir, həm də ki fəhlədir. Eləcə də digər qadın əməkdaşlar həm xadiməli edirlər, həm də gündəlik mağazaya daxil olan ağır ərzaq yüklərini daşıyırlar. İş saatından isə söhbət belə gedə bilməz. Səhər saat 8:00-dan işə gəlib, axşam saat 22:00-da işdən gedirlər. Ambar olmadığı üçün mağazaya gələn ərzaq mallarına yük maşınları birbaşa küçədə, asfalt üzərinə atıb gedirlər. İşçilər də gün ərzində nəfəsləri kəsilə-kəsilə həmin yükləri içəri daşıyırlar. Market binanın zirzəmi qatında yerləşdiyindən burada nəinki ərzaq mallarının saxlanılması şəraitinə düzgün riayət edilir. Ümumiyyətlə, ticarət qaydaları kobud şəkildə pozulur. Un, düyü, makaron, duz, şirniyyatlar və s. kimi tez nəm çəkən məhsullar döşənmə səviyyəsində rəflərə yığılması bir yana zəhərli kimyəvi maddələrlə yanaşı qoyulmaqdadır. Şirniyyat rəfləri o qədər bərbat vəziyyətdədir ki, mağazanın digər hissəsinə keçmək üçün yerə tökülmüş konfetləri tapdalayaraq keçirsən, yaxud rəfləri yan-yana qoyulduğundan açıq satılan çörəklərdən ya kartof, ya da ki soğan, sarımsağı gəlir. Bir sözlə, mağazada antisanitariya baş alıb gedir. Hələ istehlakçılar belə iddia edirlər ki, oba marketlərdə ümumiyyətlə vaxtı keçmiş məhsullar satılır. Güya istifadəyə yararlılıq müddəti bitmiş malların tarixlərində düzəlişlər də edilir. Bütün bu iddialara cavab almaq üçün oba marketlə əlaqə saxladıq. Gün ərzində Ulduz 2016-ya etdiyimiz zənglərə operatorun cavabı isə belə oldu. Sizin zənginiz hazırda növbədə birincidir və ilk uyğun operator tərəfindən cavablandırılacaq. Xəttə gözlədiyiniz üçün təşəkkür edirik. Sizin zənginiz hazırda növbədə birincidir və ilk uyğun operator tərəfindən cavablandırılacaq. Xəttə gözlədiyiniz üçün təşəkkür edirik. Sizin zənginiz hazırda növbədə birincidir və ilk uyğun operator tərəfindən cavablandırılacaq. Xəttə gözlədiyiniz üçün təşəkkür edirik. Sizin zənginiz hazırda növbədə birincidir və ilk uyğun operator tərəfindən cavablandırılacaq. Xəttə gözlədiyiniz üçün təşəkkür edirik. Mövzuya qayıdılacaq. Kəmalə Təyərqızı, Səlim Loğmanoğlu, Səs TV.